Dedim belki özə çıxmazsan. Keçmişdə elədiyim səhvdir. Sənin üçün bəlkə də keçmişdir. Amma mənim üçün həmişə sağda olan yaramdır. Hər dəfə də toxunanda qanıyır. Bu yanındakı qardaşınızdır. Əslində sizin qardaşınız kişi. Atamı öldürdüyün kimi məni öldürə bilməyəcəksən. O uşaq qardaşımın nəvəsi deyil. Sizin elə öz nəvəvizdir. Adamı yandırır. Bu qədir bilməzlərə yaxşılıq eləmək dənizə su daşımaq kimi bir şeydir. Nə qədər yaxşılıq eləsən də əvəzini görməyəcəksin. Bu dəfə sən doğrudan da hər şeyi itirdin Rəşid. Baş sponsor Pako Electronics, xüsusi sponsor 189 Delivery yemək çatdırılma xidməti təqdim edir. Ata Ocağı 3 noyabr saat 22-də Xəzərdə.